Sahipkarlık faaliyetinin daha da inkişaf etdirilmesi için İqtisadiyyat Nazirliği yanında Antinhisar ve İstihlak Bazarına Nəzarət Dövlət Xidmətindən Azəriqaza yeni təklif daxil olub. Dövlət xidməti sahibkarların təbii qaz çəkilişi üçün aldıqları texniki şərtdə dəyişiklik olunmasını tövsiyə edir. Texniki şərtin 4.8-ci bəndində belə bir məsələ öz əksini tapır ki, istifadə olunacaq bütün avadanlıqlar yeni və istifadə olunmamış olmalıdır. Bəzən isə sahibkarlar bu deməli bənddən irəli gələrək yeni sayğacları alıb istifadə etməli olurlar. Bu mütləq olaraq bir şərt idi. Lakin sahibkarların bəziləri bildirirlər ki, onlar yeni sayğaclar alarkən bu məsrəflərinə qənaət etmək imkanı yaratmırdı. Onlar yəni saz vəziyyətdə olan istifadə olunmuş sayğacları da yəni özləri üçün istifadə etmək təklifini irəli sürürdülər və bu təklif qəbul olunub. Azərqaz İstehsalat Birliyi Dövlət Xidmətinin tövsiyəsi əsasında həmin bəndi ümumiyyətlə texniki şərtlərini çıxaracaq.